Aktiv gənclər yenidən bir aradadılar. Bu dəfə onların toplaşmağının səbəbi QET İdarəetmə Akademiyasının beynəlxalq təcrübə layihəsidir. Gənclər Təşkilatları Milli Şurası və Gənclər və İdman Nazirliyi tərəfindən həyata keçirilən proqram ilk dəfədir ki, beynəlxalq təlim kursu formatında keçirilir. Bu layihəni həyata keçirməkdə əsas məqsədimiz Azərbaycanda olan gənclər təşkilatlarının nümayəndələrinin şəxsi və peşəkar bacarıqlarının artırılması, onların ümumiyyətlə gənclər sahəsində, sektorunda yeniliklərdən məlumatlandırılması, həmçinin ümumiyyətlə gənclər sektorunda beynəlxalq təcrübənin onlara çatdırılmasıdır. Sabunçu rayon gənclər evində rayon gənclərinin iştirakı ilə keçirilən seminar Erasmus Plus proqramında gənclərin iştirakı və gənclər evlərinin rolu mövzusunda baş tutdu. Beynəlxalq təlimçi Aleksandra Bakun tərəfindən aparılan təlimdə gənclər üçün Avropada mövcud imkanlar barədə, eləcə də Erasmus Plus proqramı və proqramda iştirak etmək yolları haqqında məlumat verildi. Sizin cəmiyyəti tanımaq və fərqlilikləri görmək mənim üçün çox maraqlıdır. Bakı və Azərbaycan haqqında mənim çoxlu suallarım yaransa da gələndə gözlənilməzliklərlə qarşılaşdım. Çünki Azərbaycan böyük bir Avropa ölkəsi olmağa yol alıb. Burada insanların mənimlə hər hansı xarici dildə danışıb ünsiyyət qura bilmə bacarığından bunu daha aydın hiss edirəm. So I had also a question Onu da qeyd edim ki, 2013-cü ildən start verilən QET İdarəetmə Akademiyası proqramı çərçivəsində həyata keçirilən təlim kurslarının əsas məqsədi QET sahəsinin həm praktiki, həm də nəzəri inkişafına nail olmaq, gənclər təşkilatlarının strateji inkişafının təmin edilməsi və təlimlərin reallaşması nəticəsində gənclər təşkilatlarının potensialının artırılmasıdır.